Rusiyanın necə bir gələcək gözləyir? Bu sualın cavabı indi bütün dünya, xüsusilə də Rusiya vətəndaşları üçün aktualdır. Halbuki bu sual ABŞ və Qərb Rusiya üçün bir nəsə gələcək planlaşdırıblar mövzusunda ifadə etmək daha doğru olardı və bu sualın cavablarını isə dünya liderlərinin açıqlamasında axtarmaq lazımdır. Məsələn, ABŞ prezidenti Joe Biden Rusiyaya qarşı tətbiq olunan sanksiyalardan danışarkən bu mövzuda müəyyən ipucları vermişdi. Ağev sahibi bildirmişdir ki, yaxın hədəf bir neçə il ərzində Rusiyanın hərbi potensialını ciddi şəkildə zəiflədib ordusunun döyüş qabiliyyətindən məhrum etməkdir. Və bu o deməkdir ki, ABŞ də Ukrayna müharibəsinin hələ bir neçə il davam etməsini hədəfləyir. Çünki Rusiya ordusunun döyüş qabiliyyətini zəiflətmək üçün ilk növbədə ona ağır itkilərə məruz qoymaq vacibdir. Əgər belə davam edərsə, Deməli, Ukrayna savaşı bu məqsədə xidmət edə biləcək ən əhəmiyyətli vasitədir. Yəqin ki, Ağev bu vasitənin mümkün qədər uzun müddət qorunmasını təmin etməyə çalışacaq. Ancaq nə qədər qəribə olsa da, ABŞ özü heç bir halda Rusiyaya ilə birbaşa savaşa girmək niyyətində deyil. Pentagondan verilən açıqlamalarda ABŞ-in Ukrayna savaşına müdaxilə etməyəcəyi vurğulanır. Bu qurumun şefi Lloyd Austin vurğulayıb ki, ABŞ və Rusiya arasında hərbi müzakirə heç kimə lazım deyil. Ona görə də Pentagon şefi Ukrayna üzərindən tutşa qadağa zonasının yaradılmasına ehtiyac yoxdur, deyir. Belə anlaşılır ki, ABŞ-ın strateji hədəfləri üçün Ukrayna ordusunu savaşmasından tamamilə məmnundur və bunun yetərli hesab edir. Ona görə də ABŞ Ukrayna savaşını mümkün qədər uzunmüddətli planlar üzərində ciddi şəkildə işləyir. Çünki Ağevin Rusiyayla bağlı qurduğu planların daha uzunmüddətli hədəflərini reallaşdırmaq üçün Ukrayna savaşı vacibdir. Aboşin Rusiyaya qarşı planlaşdırdığı uzunmüddətli hədəflərdən isə məs prezident Joe Bidenin açıqlamalarında demək olar ki, açıq mətnlə bəsd edilir. Düzdür, Rusiyanın Xarici İşlər Nazirliyi AB və Avropa Birliyi sanksiyalarına qarşı adekvat cavab addımlarını hazırlamaqda olduğunu bəyan edib. Ancaq Rusiyanın belə cavab addımları üçün resurslarının olduğu ciddi şübhələr doğurur. İndiki halda Kremlin cavab kimi iki variantdan istifadə edə bilər. Birinci addım Rusiyanın iqtisadi müharibə aparan rəqiblərə nüvə zərbəsi endirməsi ola bilər, ancaq bunu Rusiyanın daxilində belə imkan verilməz. Yəni bu o qədər də asan məsələ deyil. Digər tərəfdən isə Rusiya Avropa Birliyi ölkələrinə enerji resurslarının ixrazını da dayandıra bilər. Ancaq bu Avropa Birliyinə ağır zərbə vurmaqla yanaşı Rusiyanın özünü də çökdürəcük, çünki indi enerji resurslarının ixrazı Rusiya üçün yeganə maliyyə mənbəyidir.